Azərbaycan dövləti bu təhlükəsizlik tədbirlərini görməklə bərabər bu sərhədlərin açılması məsələsi və yaxud da oradakı soydaşlarımızın Azərbaycan Respublikasına gətirilməsilə bağlı addımlar atmalıdır. Yox, əgər Azərbaycanın təhlükəsizliyinə təhdid varsa, bunun qarşısı alınması üçün bu sərhədlər bağlıdırsa bağlı qalsın. Ancaq Azərbaycan Respublikasının bütün dünyanın istənilən nöqtəsi yaşayan vətəndaşların Azərbaycana gəlməsi təmin olunmalıdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə siyasi analitik Teymur Qasımlıdır. Teymur bəy, xoş gördük sizi. Xoş gördük Şamo bəy, xoş gününüzə gələk. Təşəkkür edirəm Teymur bəy. Teymur bəy, Praqa görüşündə Azərbaycan və Ermənistan dövlət başçıları görüşüb ilkin olaraq razılığa gəlsələr də yəqin ki, mətbuatı siz də izləyirsiniz. Azərbaycan Müdafiə Nazirliyinin açıqladığı məlumata görə bu günlərdə arzulu olaraq Ermənistan Silahlı Qüvvələri yenidən Azərbaycan ordusunun mövqelərini ateşə tutur və bu təxribatlar davam edir. Sizcə bu görüşdən sonra müsbət istiqamətdə dəyişən nəsə varmı? Ümumiyyətlə, bu ilkin olaraq razılıq nədir? Bəs bu təxribatlar nəyin göstəricisidir? Şamo bəy, 10 noyabr bəyanatından sonra Azərbaycanla Ermənistan arasında konkret olaraq Ermənistan tərəfinin Azərbaycan torpaqlarını atəşkəsi pozması, sərhəd diversiya hərəkətlərinin qarşısı alınmasından sonra zaman-zaman belə gərginliklər olmuşdu. Amma bu son 12-14 sentyabr gərginliyi böyük bir səs gətirdi. Hətta dünyada Rusiya-Ukrayna müharibəsinin belə böyük təhlükəsizliyə təhdid olaraq görülən bir müharibə kimi Azərbaycan Ermənistanı da belə bir təhdid kimi sayılmaya başladı bu son gərginlik. Ondan sonra bu masanı dağıdılmağa planlaşdırılan bir gərginlik aradan qaldırıldı. İki tərəf güc tapdı, masaya oturuldu və müəyyən sizin dediyiniz kimi danışıqlar masasında uğurlar əldə olunması haqqında fikirlər bildirildi. Bilirsiniz ki, bu görüşlər zaman-zaman olub. Mən bu görüşləri digər görüşlərdən fərqli olaraq bir şeydə bir müəyyən bir uğur kimi qəbul edirəm ki, bu yazdıdır, sözüdür, biz bunu bilmirik ki, Paşinyanın Azərbaycanı 1991-ci il Almata bəyannaməsi ilə tanıdığını, Azərbaycan ərazisi bütövlüyünü bildirilib və bundan sonra da müəyyən gərginliklər olub. Sərhəddə, o cümlədən Kəlbəcər ətrafında atəşkəs pozulur və sizin dediyiniz kimi də dünənlərimdə Müdafiə Naziri bildirilib və bununla bağlı müəyyən bir nəsə gərginliyin hiss olunur və Ermənistan mətbuatına istinadən də, demək, Ermənistanın baş qərargah rəisi deyir ki, həmin Azərbaycanla Ermənistan sərhədinə biz ordu yığılır, müəyyən işlər görülür. Bu da nəsə bir təxribatın və yaxud da bir gərginliyin olacağına kimi də, bunun işarə kimi də qiymətləndirmək olar. Ümumi olaraq götürüldükdə Azərbaycan Respublikasının prezidenti bildirib ki, əgər Ermənistan özünü konstruktiv və müəyyən uyğun addımlar atarsa, ilin sonuna qədər sülh müqaviləsi imzalana bilər. Amma mən hələlik ilin sonuna kimi və bundan sonra da hələlik Azərbaycanla Ermənistan arasında sülhün olacağını hələ ki görmürəm. Teymur bəy, bu qeyd etdiyim kimi son təxribatlarda Rusiyanın bir əli ola bilərmi? Rusiya hazırda bu təxribatların olmasında maraqlıdırmı? 12-14 sentyabr gərginliyinin də bahis yarı Rusiyadır və Praqa görüşündən sonra da hal-hazırda sərhəddə baş verən müəyyən atışmaların da təbii ki səbəbkarı Rusiyadır. Çünki oradakı Rusiya sülh məlumları deyək, dırnaq arası, orada sülhün asasını qorumaqdan ötürü orada olan qeyri-qanuni silahlı birləşmələr çıxardılmır. O qeyri-qanuni silahlı birləşmələr çıxardılmışsa, buna Rusiya birbaşa göz yumur, dəstək verir. Bəli, Şamo bəy, Praqa görüşündə və Brüsseldə və növbəti noyabrda bilirsiniz, razılaşdırılmış Brüssel görüşü olacaq. Bunun qarşısı alınması üçün növbəti hər planı görüşü hədəflənən masanın dağıtması üçün Rusiya müəyyən təxribatlara gedə bilər. Rusiya bir hər zaman bildiyimiz şey deyir ki, bu münaqişənin bitməsini istəmir və müəyyən də öz istəkləri var ki,
Sonda bilirsiniz Praga görüşünde Avropa Birliği'nin nümayəndə heyəti bilirsiniz Azərbaycan-Ermənistan sərhədinə gələcək. Komissiya Azərbaycan dövləti də söz verib ki, bununla bu komissiyayla işləyəcək. Bilirsiniz bundan öncə KTMT qüvvələ nümayəndə heyəti gəlmişdi. Bu da bu Avropa İttifaqının komissiyasının gəlməsi açıq deyirəm Rusiyanın xoşuna gəlmir. Ona görə də bunun qarşısını almaq üçün müəyyən siyasi hər cür təxribat yollara addımlar ata bilər. Yəqin diqqət etdiniz, elə bu Praga görüşündən sonra bu günlərdə bu təxribatlar baş verdiyi bir zamanda ABŞ dövlət katibi Antony Blinken həm Ermənistan dövlət başçısı Nikol Paşinyanla, eyni zamanda Azərbaycan prezidenti İlham Əliyevlə telefonla danışıb. Bu telefon danışıqları bir səmərə verəcəkmi? Bu təxribatların qarşısını ala biləcəkmi? 12-14 sentyabrda baş verən Azərbaycan ilə Ermənistan arasındakı gərginliyi, konkret də deyək, Ermənistan tərəfinin Azərbaycan ərazisinə keçərək diversiya əməliyyatları keçirilmişdi və biz Azərbaycanın şanlı ordusu bunun qarşısını almışdı. Bundan sonra bu gərginliyi, bu savaşın atəşkəs deyək, elan olunmasının qarşısını bu son sizin dediyiniz o zənglə də birbaşa görsənir və elə də olub ki, birbaşa Blinken zəng eləyib, bu gərginliyin qarşısının alınmasında ABŞ-ın xidmətləri olub. Yəni, telefon diplomatiyası. Və bundan sonra da, demək, sizin bildirdiyiniz ki, Birləşmiş Millətlər Təşkilatında Azərbaycan Respublikasının Xarici İşlər Nazirinin, Ermənistanın Xarici İşlər Nazirinin görüşü, Azərbaycan dövlətinin köməkçisi ilə Ermənistanın Milli Təhlükəsizlik Şurasının katibinin görüşü olmuşdu. Ona görə də hal-hazırda, bəli, və bu son görüşdə də bu telefon zəngində də atəşkəsin və gərginliyin olmaması üçün fikirlərdən mübadiləsi aparılıb. Amerika Birləşmiş Ştatları ümumiyyətlə son gərginlikdən sonra Paşinyan belə özü Amerika Birləşmiş Ştatlarının Ermənistanda güclənməsinə müəyyən mənədə dəstək olur, təkan verir və hətta fikirlər də səslənilir ki, Amerika Birləşmiş Ştatları Rusiya, Ermənistanın təhlükəsizlik qarantörü və hətta silah verməyə belə öhdəlik götürüb ki, KTMT-dən çıxsa. Ona görə də bu son gərginlikdən sonra ABŞ-ın bölgədə nüfuzu artıb, o cümlədən də Ermənistanda. Ancaq bundan sonraki prosesləri izləmək lazımdır. Bu atəşkəs, bu təxribatlar olur. Ona görə də hər iki tərəfi də səbirə təmkinə davam etdirib. Amma bunun ümumi olaraq hər an qarşısının alınması üçün böyük ölçüdə hələlik hasar Rusiyanın əlindədir. Mətbuatda açılanan məlumata görə Blinken və Paşinyanın telefon danışığında ilkin olaraq Praqada razılaşdırılan Almatı bəyannaməsinə əsasən tərəflərin bir-birinin ərazi bütövlüyünü, süverenliyini tanımasının vacibliyi qeyd olunub. Sizcə bu Almatı bəyannaması Azərbaycanın maraqlarını nə dərəcədə ifadə edir? Almatı bəyannaməsi SSR dağıldıqdan sonra keçmiş müstəqil dövlətlər birliyi quruldu. Azərbaycan tərəfindən Ayaz Mütəllibov, Ermənistan tərəfindən isə Levon Terpetesyan buna imza atıb ki, biz müstəqil dövlətlər birliyinə imza üzv olanda həmin ərazi ilə, indiki Xankəndi, Xocalı, Əsgəran ilə ora biz qəbul olunmuşuq və tanınmışıq. Paşinyan da bunu tanıdığını, Azərbaycanın Almata bəyannaməsinə uyğun olaraq ərazi bütövlüyü tanıdığını bildirib. İndi bu bunu sözlə deyib, yazılı deyib, biz bunu bilmirik Şamo bəy. Amma fakt bu deyilib və buna uyğun, bu bizim uğurlarımızdır. İndi amma bugündən sonra sözdən əmələ keçilib, yerinə yetiriləcəksə, bu bizim lap böyük uğurlarımızdır. Amma hörmətli Şamo bəy, Paşinyan çox qəribə hiləgər fikirlər bilə bildirib ki, biz sizin ərazi bütövlüyünüzü tanıyırıq Azərbaycanın, gedin Xan kəndində məsələsini özünüz danışın. Bu çox təhlükəli fikirdir. Bu bizim dövlət maraqlarımıza cavab vermir. Azərbaycanın mərkəzi hakimiyyətini Qarabağdakı dırnaqarası oyuncaq separatist
lərlə üz-üzə qoymaq cəhdi kimi dəyərləndirməlidir. Ermənistanın mərkəzi hakimiyyətinin oyundan kənara çıxması göstərir. Ona görə də bundan sonraki proseslərdə düzgün siyasi gedişlərimizi, diplomatik gedişlərimizi atmalıyıq ki, Ermənistanın mərkəzi hakimiyyətinin nə olur olsun oyundan kənara qoyulması lazım deyil. İndi növbəti sərhəd komissiyaları və mən düşünürəm ki, noyabr ayında olacaq Brüssel görüşündə Praqanın ardı kimi nəsə bir uğurların əldə olunacağı gözlənilir. Teymur bəy, bilirsiniz ki, Kırım körpüsünün vurulmasından sonra Rusiya-Ukrayna cəbhəsində vəziyyət daha da gərginləşib. Rusiya çox azğıncasına Ukraynanın şəhərlərini paytaxt Kiyevdə daxil olmaqla raket zərbəsinə tutub. Bəli. Bu gedişat necə olacaq? Proseslərin sonunu necə görürsünüz? Yəqin məlumatınız var, Amerika Prezidenti Joe Biden Zelenski ilə danışığında artıq Ukraynaya hava hücumundan müdafiə sistemlərinin veriləcəyini açıqlayıb. Bəli. Yəni, bu proseslər hansı səviyyə qədər girib çıxacaq? Gedişat artıq 3-cü dünya müharibəsinin siqnalıdır mı? Kırımın körpünün partladılmasından sonra, demək, Rusiya İstintaq İdarəsinin rəhbərini qəbul edib Putin dedi ki, bu terrordur, Rusiyanın suverenliyinə təhdiddir və belə bir cinayət işi də açılıb. Və bunun cavabı veriləcək. Çox adam da dedi ki, bu yəqin ki, nüvə təhdid olacaq. Amma bildiyiniz kimi, dünəndən etibarən Rusiya Ukraynada yenə vəhşilik törədir. Söhbət müharibə ərəfəsində də vəhşilik törədi var. Sivil insanlar öldü, dünəndə bunun davamı oldu. Kiyev şəhəri bombalandı və bu Kırımın cavabı verildi. Və dediyiniz kimi, Rus-Ukrayna tərəfi müharibə başlayandan deyir ki, hərbi hava müdafiə ilə bağlı silah istəyir. Bəyən mənada silah verilmişdi, amma tam təhsis olunmamışdı. Yəqin ki, bundan sonra Qərb, konkret Vaşıqdın, hərbi hava ilə müdafiə ilə bağlı Ukraynaya dəstək verəcək. Və bugündən sonra da, diqqət elədisi, üçün dünya müharibəsi yox, artıq Rusiya Belarusiyanı müharibəyə qoşmaq fikri var. Bunun üçün oyun qurur. İkinci cəhbə açır artıq. İkinci cəhbə açır. Ümumiyyətlə, müharibəyə başlayandan Rusiya-Ukraynanı müharibəyə daxil etmək istəyir. Sadəcə, Aleksandr Lukashenko yayını da diplomatik manevr eləyirdi. Bu son görüşü də bilirsiniz ki, Abxaziya-Asetiyaya gəldi bir manevr, artıq dalandırır. Amma mən düşünmürəm ki, Lukashenko Belarusiyanı, Belarusiya ordusunu müharibəyə qoşa, dünənlərin Belarusiyanın müdafiə naziri bəyanat verib ki, Belarusiya ordusu Ukrayna cəhbəsində döyüşməyəcək, iştirak eləməyəcək. Amma bu faktdır ki, Kiyev Ukraynaya Belarus üzərindən bombalanır. Bu fakt var. Bilirsiniz, Polşa, Latviya, Litvanda bir təhlükə gözlənilir. Mən düşünmürəm ki, vəziyyətin bu həddə gətirib, 3-cü dünya müharibəsi həddinə gətirib çıxarırlar. Ancaq Rusiyanın əraziləri vurularsa və Putin də nüvə təhdidi ilə cavab verərsə, nüvə silahı ilə, təbii ki, artıq NATO, Polşa və digər dövlətlər də artıq bu müharibəyə qoşular və bu, böyük bir regional iki tərəfin müharibəsindən regional bir qlobal müharibəyə də çevrilmə təzahürləri görsənir. Bu müharibədə bizim soydaşlarımız da ortada qalmış bir durumdadırlar. Bilirsiniz ki, Rusiya Prezidenti Vladimir Putinin səfərbərlik elan etməsindən sonra soydaşlarımız Azərbaycana qayıtmaq istəyirlər, ancaq pandemiya səbəbi ilə sərhəd bağlı olduğu üçün qayıda bilmirlər. İndiki durumda bir vətəndaş olaraq, bir ictimai şəxs olaraq nə düşünürsünüz? Bizim soydaşlarımızın bu ağır durumunda Azərbaycan hökuməti hansı addımlar atmalıdır? Qismən səfərbərlik elan eləyib Rusiya. O səfərbərliyi də düzgün apara bilmir, bir abırçılıqdır və siz gözəl vurguladınız, çox hiləgər siyasət aparır. İkili vətəndaş olan insanlara müharibəyə çağırış olur. Hətta Türkiyə Respublikasının vətəndaşı belə, həm Türkiyə, həm Rusiya vətəndaşı olanları çağırılır. Bizim sizlə keçən dəfəki müsahibəmizə dediyim üstündə durur hər dəfə. Müsəlmanların türkləri olduğu bölgə əsas Rusiya arasında səfərbərliyə gedir. Əli yalın necə gəldi, səfərbərliyə aparılır. Və dediyiniz kimi, Azərbaycan Respublikasının soydaşları da
iqtisadi olarak da ve bu son olarak da bu seferberlikten əziyyət çəkirlər. Azərbaycan dövləti sərhədlərin bağlanmasını pandemiyaya görə bağlayıb və pandemiya bitmək üzrədir. Bundan sonra Azərbaycan dövləti, bəli, böyük təhlükə ilə təhdid var Azərbaycana. Bu sərhədlərin bağlı qalması, müəyyən təhdidlərin var ki, göstərilir. Müəyyən terrorist diversiya qrupların gəlməsi, digər məsələlər Azərbaycan dövlətinə təhdiddir. Ancaq mən düşünürəm ki, Azərbaycan dövləti bu təhlükəsizlik tədbirlərini görməklə bərabər bu sərhədlərin açılması məsələsi və yaxud da oradakı soydaşlarımızın Azərbaycan Respublikasına gətirilməsi ilə bağlı addımlar atmalıdır və pandemiyanın bitməsi də əgər bu təhdidlər aradan qalxırsa, bu sərhədlərin açılması məsələsində bir vətəndaş olaraq da düşünürəm ki, açılmalıdır. Yox, əgər Azərbaycanın təhlükəsinin təhdidi varsa, bunun qarşısı alınması üçün bu sərhədlər bağlıdırsa, bağlı qalsın. Ancaq Azərbaycan Respublikasının bütün dünyanın istənilən nöqtəsi yaşayan vətəndaşların Azərbaycana gəlməsi təmin olunmalıdır. Maraqlıdır. Sizin Rusiyada bir qohumunuz varmı, yaxınınız varmı? Ümumiyyətlə, ətrafınızda bu cür insanların orada hansı problemləri yaşamasından bağlı məlumatınız varmı? Ümumi olaraq, Rusiyadakı Azərbaycanlıların hal-hazırda iqtisadi problem, işsizlik, mağazalar, digər məsələlər, sanksiyalar böyük təsir göstərir. Ancaq digər tərəfdən də gəlmə problemi. Bilirsiniz ki, quru sərhəd bağlıdır, amma hava məkanı işlidir. İndi biletlərin müəyyən baha olması, qiymətlərin olmasıdır. Ümumi olaraq iqtisadi, ümumi Rusiya Federasiyasının vətəndaşlarına, yəni Ruslara nə təsir edib Azərbaycanlılara da ora təsiri var. Amma müəyyən mənada gəlmək, getmək problemi var. Qiymətlərin baha olması biletin kimisi gələ bilmir. Bax, bu məsələlərlə əsas olaraq da təsir var. Ümumiyyətlə, Rusiya-Ukrayna müharibəsi bütün sivil dünyanı, o cümlədən Azərbaycan dövlətini də böyük bir həm iqtisadi, həm siyasi olaraq təhlükə mənbəyi kimi sayıla bilər. Dediyiniz kimi, Rusiyadan gələn insanlar arasında Azərbaycan üçün təhlükə də ola bilər. Bəs təhlükə olmayan insanları nəzərə alsaq, ictimai şəxslər bunu hökumətdən tələb edirsə, hökumətin bunu nəzərə almaması nə dərəcədə doğrudur? Mən bildiyim qədər ictimai şəxslər bunu tələb edir. Hökumət müəyyən miqdarda gəliş-gedişi təmin edir. Hava məkanının deyir ki, kim gəlib gedirsə. Ona görə də mən bir daha təkrarlayıram, az öncə də vurğuladım. Bu sərhədlərin bağlı qalması bizim təhlükəsizliyimiz üçün təhdidsə bağlı qalsın. Ancaq bu təhdid Azərbaycan Respublikasının vətəndaşlarının ölkəmizə gəlməsinin qarşısını almamalıdır. Çox sağ olun, Teymur bəy, təşəkkür edirəm. Siz sağ olun.